Gədəbəy rayon icra hakimiyyətinin keçmiş başçısı Salih Rüstəmov və onun qardaşı oğlu Vidayə Rüstəmli hakim qarşısına çıxarılıb. Bu iş üzrə daha 3 nəfər həbs edilib. Onlar Azərbaycan Xalq Cəbhəsi partiyasının üzvləri Aqil Məhərrəmli, Babək Həsanov, Ruslan Nəsirlidir. Salih Rüstəmov 2018-ci ilin mayında qohumunun yas mərasimində iştirak etmək üçün Gədəbəyə gəlib. Mayın 8-də o Rusiyaya qayıtmaq üçün Gədəbəydən Bakıya yola düşərkən Şəmkir yaxınlığında qardaşı oğlu Vidayə Rüstəmli ilə birgə tutulub. Həmin ilin mayın 25-də isə bu iş üzrə Aqil Məhərrəmli, Babək Həsanov və Ruslan Nəsirli də saxlanılıblar. Təqsirləndirilən şəxslərə qarşı qanunsuz sahibkarlıq, pul vəsaitlərini qanunsuz leqallaşdırma və digər maddələrlə təqsirləndirilirlər. İttihama görə Salih Rüstəmov Azərbaycan Xalq Cəbhəsi partiyasını qanunsuz maliyyələşdirib. Tutulan digər şəxslər bu işdə ona yardımçı olublar. Məhkəmənin hazırlıq iclası günün ikinci yarısında davam etdiriləcək. Prosesdə iştirak etmək üçün məhkəmə önünə toplaşan, lakin zalda yer olmadığı üçün məhkəmə binasına buraxılmayan şəxslərdən bir neçəsi saxlanılıb. Polis əməkdaşları onlardan ərazini tərk etmələrini tələb edib. Bundan sonra bir neçə nəfər saxlanılaraq post patrol xidmətinin maşınları ilə polis bölməsinə aparılıblar. Ya, gel.